Bu həyat mənə heç kimsənin, mənim, onun həqiqətdə nə yaşadığını bilmədiyini öyrətdi. Payız qış ayları mənim həm ən dəyərlilərimin dünyaya gəldikləri, dünyadan sonsuza qədər köçdüklər aylardır. Həyata necə baxmağımız çox vacibdir. Çünki alan da, verən də birdir, təkdir, odur. Bu sözləri müğənni İradə İbrahimova Instagram səhifəsində yazıb. O toyunda mərhum atası Vəlihət bəylə çəkilən fotosunu paylaşaraq onun üçün darıxdığını qeyd edib. Şükür məsləhətinə, kim nə istəyir desin, amma həyat yaşayaraq öyrənilir və bunu yaşayan bilir. Nə deyim, heç bilmirəm. Sənin üçün burnumun ucu göynəyir ata. Həyatınızda çox dəyərli olduğunu hiss etdiyiniz hər kəsi qucaqlayın. Qoxusunu çəkin içinizə, çünki varlığımız sonsuza dək deyil. Əbədi dünyaya köçən bütün ölmüşlərimizə Allah rəhmət eləsin. Allah sıralı ölüm versin. Qeyd edək ki, İradə İbrahimova Ceyhun İzərlə ailə qurduqdan sonra Türkiyəyə köçüb. Cütlüyün iki övladı var.